Deputat Tahir Kərimli bəzi hallarda erkən nikaha icazə verilməli olduğu ilə bağlı çıxış edib. Bu barədə yerli internet portallarında məlumatlar yayılıb. Sözü gedən xəbər sosial şəbəkə istifadəçiləri tərəfindən müzakirələrə səbəb olub. Məlumatda bildirilib ki, deputat Tahir Kərimli Milli Məclisin Ailə, Qadın və Uşaq Məsələləri və İnsan Hüquqları Komitəsinin birgə dinləməsi zamanı bildirib. Stat. Valideyn nə üçün övladının şad gününü görməsin? Elə olur ki, ata xərçəng xəstəsi də ömrünə az qalıb. Niyə onun övladının 17 yaşında evlənməsinə icazə verilməsin? Belə məsələlərə görə erkən nikah üçün nəzərdə tutulan istisnalar saxlanılmalıdır. Statın sonu. Deputat Razi Nurullayev isə buna əlavə olaraq əks çıxış edib. Stat, mən də valideynəm, lakin bilsəm ki, öləcəm və ya xəstəyəm, heç bir zaman övladımın erkən yaşda evlənməsinə razı olmaram. Statın sonu.